Aziz həmvətənlər, bildiyiniz kimi noyabrın 20-sində Ağdam şəhəri və Ağdam rayonunun işğal altında olan hissəsi işğaldan azad edilib. Bu münasibətlə mən Azərbaycan xalqını təbrik etmişdim, Ağdamlıları təbrik etmişdim. Bugün mən buradayam, Ağdam şəhərindəyəm, Ağdam məscidini ziyarət etmişəm, Azərbaycan dövlət bayrağını qaldırmışam. Biz Ağdama qayıtmışıq. Bütün Ağdamları bu tarixi hadisə münasibəti ilə bir daha təbrik etmək istəyirəm. Bilirəm ki, Ağdamlılar bu günü səbirsizliklə uzun illər ərzində gözləyirdilər. Həm işğal dövründə 30 ilə yaxın müddət ərzində eyni zamanda 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi dövründə gözləyirlər ki, nə vaxt Ağdam işğaldan azad ediləcək. Biz öz tarixi missiyamızı şərəflə yerinə yetirdik. İşğal edilmiş torpaqları düşməndən azad etdik. Döyüş meydanında əldə edilən qələbə imkan verdi ki, Ağdam rayonu eyni zamanda Kəlbəcər və Laçın rayonları bir güllə atmadan, bir şəhid vermədən işğaldan azad edilsin. Biz bu torpaqlara Azərbaycan xalqının, şəhidlərimizin canı, qanı bahasına, qəhrəmanlarımızın şücaəti hesabına qayıtmışıq. Biz güc toplamalıydıq və toplayırdıq. Və dəfələrlə son 17 il ərzində mən xalqa müraciət edərkən deyirdim ki, biz daha güclü olmalıyıq, daha qüdrətli ordu qurmalıyıq. Güc amili bugün dünyada həlledici rol oynayır. Haqq, ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Güc də bizim tərəfimizdə olmalıdır. Məhz gücümüzün yetərli dərəcədə olmaması nəticəsində Azərbaycan 90-cı illərin əvvəllərində işğala məruz qalmışdır. Biz güc toplayırdıq, güclənirdik. Mən deyirdim ki, hər gün, hər bir Azərbaycan vətəndaşı bu müqəddəs günü, bu zəfər gününü yaxınlaşdırmalıdır. Öz əməyi ilə, zəhməti ilə, vətənə olan sədaqəti ilə. Biz beynəlxalq müstəvidə böyük işlər apardıq. Və bu barədə kifayət qədər mən öz çıxışlarımda xalqa məlumat vermişdim. Və bugün müharibə başa çatandan sonra və hətta müharibə dövründə bütün dünya, bütün Azərbaycan xalqı gördü ki, nə qədər bunun böyük əhəmiyyəti var idi. Əgər biz münaqişənin həlli üçün lazımi hüquqi baza yaratmasaydıq, bugün biz problemlərlə üzləşə bilərdik. Biz bütün beynəlxalq təşkilatlarda ədaləti, beynəlxalq hüququ tanıyan və əks etdirən qərar və qətnamələr qəbul etdirdik. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi 93-cü ildə qəbul edilmişdir. Amma ondan sonra biz BMT Baş Assambleyasının qətnamələrini, İslam Əməkdaşlıq Təşkilatının qətnamələrini, Qoşulmama Hərəkatının, Avropa Parlamentinin, Avropa Şurası Parlament Assambleyasının qərar qətnamələrini qəbul etdirərək münaqişənin həlli üçün çox möhkəm hüquqi baza yaratdı. 2003-cü ildən bugünə qədər bütün bu lazımı addımlar atıldı və biz siyasi müstəvidə qələbə qazandıq. Eyni zamanda 2 il bundan əvvəl Avropa İttifaqı ilə Azərbaycan arasında paraflanmış tərəfdaşlıq prioritetləri sənədində də Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və sərhədlərimizin toxunulmazlığı haqqında açıq ifadələr var. Bu bizim böyük uğurumuzdur. Çünki uzun illər ərzində biz buna nail ola bilməmişdik. Bəzi beynəlxalq təşkilatlar işğalçını öz adı ilə çağırmaq istəmirdilər. Bəzi beynəlxalq təşkilatlar işğalla bağlı qəbul edilmiş sənədlərdə işğalçı kimdir, onu göstərmək istəmirdilər. Hətta BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsində Ermənistan işğalçı dövlət kimi göstərilmədi.
Orada yazılmıştı ki Ermeni güvveleri. Biz son iller ərzində, 17 il ərzində münaqişənin həlli üçün hüquqi baza yaratdıq. Mən bütün beynəlxalq təməslarımda Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan mövqeyini, tarixi həqiqətləri və mövcud olan vəziyyəti bütün həmkarlarıma çatdırmışdım. Mənim demək olar ki, bütün iki tərəfli beynəlxalq təmaslarımda Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi xüsusi yer alır. Mənim bütün çıxışlarıma baxmaq kifayətdir. Son 17 il ərzində demək olar ki, bütün çıxışlarımda bu məsələ ilə bağlı öz fikrimi bildirmişdim. Dünya ictimaiyyətini məlumatlandırmışdım. Çünki əfsuslar olsun ki, 90-cı illərin əvvəllərində münaqişə ilə bağlı dünyada dolğun təsəvvür yox idi. Təhrif edilmiş məlumat var idi. Erməni lobbis tərəfindən ortalığa atılmış məlumat var idi. Əks təqdirdə bizim torpaqlarımız işğal altına düşə-düşə Amerika Kongresi məşhur 907-ci düzəlişi qəbul etməzdi. Azərbaycan torpaqları işğal altına düşürdü. Ancaq Amerika Kongresi Azərbaycanı aqressor kimi tanımışdır və bizi humanitar yardımdan məhrum etmişdir. O vaxt erməni lobbisi buna nail oldu. Azərbaycan diplomatiyası sadəcə olaraq onların qarşısında adekvat addım ata bilməmişdir. Biz informasiya müharibəsində qələbə qazandıq. Biz Xocalı soyqırımı haqqında dünyaya dolğun məlumat verdik. Xocalı soyqırımı haqqında dünyada məlumat yox idi. Xocalıya ədalət kampaniyası, bir neçə ölkə tərəfindən, ondan çox ölkə tərəfindən Xocalı soyqırımının soyqırım kimi tanınması demək olar ki, münaqişə ilə bağlı həqiqəti əks etdirən mənzərəni yaratdı və dünya ictimaiyyətinə çatdırdı. Biz qoşulmama hərəkatına sədrilik edən ölkə, BMT-dən sonra ikinci böyük təsisat olan qoşulmama hərəkatına sədrilik edən dövrdə də bu məsələni diqqət mərkəzində saxlamışıq. Və bugün 120 ölkəni birləşdirən təşkilata Azərbaycan sədrilik eləyir. Keçən il, bir il bundan əvvəl zirvə görüşü keçirilmişdir. Və bugün Azərbaycan xalqı bir daha görür ki, bunun nə qədər böyük önəmi var idi. Çünki müharibə dövründə, 2-ci Qarabağ müharibəsi dövründə BMT-də, BMT Təhlükəsizlik Şurası tərəfindən yeni qətnamənin qəbul edilməsi cəhdləri də baş vermişdir. O qətnamə qəbul olunsaydı, əlbəttə ki, bizi dayandıra bilməzdi. Ancaq lazım olmayan bir mənzərə yarada bilərdi. Məhz qoşulmama hərəkatına üzv ölkələr o qətnamənin qəbul olunmasına imkan vermədilər. Bizi dəstəklədilər. Mən də onlara təşəkkürümü bildirdim. Və demişdim ki, kişi kimi durdular onlar bizim arxamızda. Baxmayaraq ki, böyük dövlətlər onlara böyük təzyiqlər göstərirdi. Qoşulmama hərəkatının bir çox üzvləri Azərbaycanı həm müstəqil, həm güclü, həm onları müdafiə etməyə hazır olan ölkə kimi tanıyır. Biz pandemiya dövründə 30-dan çox ölkəyə humanitar, maliyyə yardım göstərmişik. O cümlədən qoşulmama hərəkatına xüsusi bir yardım göstərmişik Ümumdünya Səhiyyə Təşkilatı xətti ilə. Bütün bunlar görülmüş işlər səmərəsini verdi. Və bizim üçün əsas məsələ olan Ermənistan-Azərbaycan Dağlı Qarabağ məsələsində biz lazımı beynəlxalq dəstəyi ala bildik. Biz bugün təkcə qoşulmama hərəkatına yox, eyni zamanda türdilli dövlətlərin əməkdaşlıq şurasına da sədrilik eləyirik. Bizim beynəlxalq nüfuzumuz kifayət qədər yüksəkdir və bu münaqişənin həlli üçün xüsusi rol oynamışdır. Mən bu 17 il ərzində daima deyirdim ki, biz iqtisadi sahəyə güclü təkan verməliyik, iqtisadi müstəqiliyimizi təmin etməliyik və təmin etdik və bugün biz iqtisadi cəhətdən heç kimdən asılı deyilik. Asılı olsaydıq, bizə təzyiqlər edilə bilərdi. Onsuz da edilmişdir, ancaq onların heç bir səmərəsi olmadı. Çünki bizə qarşı iqtisadi amildən istifadə etmək mənasızdır. Biz heç kimdən asılı deyilik.
hansısa ölkədən, hansısa beynəlxalq maliyyə qurumundan asılı deyilik. Əksinə, biz özümüz indi donor ölkəyik. Biz özümüz indi kredilər veririk. Və bizim kifayət qədər güclü iqtisadi potensialımız və maliyyə resurslarımız imkan verdi ki, iqtisadi müstəqilliyi tam təmin edək. Bu da qələbənin əldə edilməsində xüsusi rol oynayırdı. Çünki biz əgər iqtisadi cəhətdən müstəqil olmasaydıq, biz siyasi müstəqillik əldə edə bilməzdik. Siyasi müstəqillik olmadan torpaqlarımızı düşməndən azad edə bilməzdik. O düşməndən ki, onların arxasında böyük dövlətlər, o dövlətlərin çox nüfuzlu dairələri, erməni lobbi təşkilatları dayanır. Bu amillər gücümüzü artırdı, qələbəmizi şərtləndirdi. Və bu amillərin arasında birinci nömrəli məsələ hərbi gücümüz. Mən dəfələrlə demişdim ki, bizim üçün hərbi gücümüzün möhkəmləndirilməsi birinci məsələdir. Və təsadüfi deyil ki, mənim prezidentlik dövrümdə bizim hərbi xərclərimiz hər il büdcə xərcləri arasında birinci yerdədir. Və mən deyirdim və vətəndaşlara izah eləyirdim ki, bəli, bizim çoxlu başqa məsələlərimiz var, həllini gözləyən problemlər var. Ancaq bizim əsas problemimiz torpaqlarımız işğal altında olmasıdır. Ona görə bizim xərclərimiz arasında birinci yerdə hərbi xərclər dayanır. Biz lazım olan texnikanı aldıq. Bu texnikanı, silahları, müasir silahları dəfələrlə azadlıq meydanında keçirmiş paradlarda nümayiş etdirirdik. Biz ordumuzu inkişaf etdirərək ən qabaqcıl meyilləri nəzərdən keçirmişdik. Biz o silahları alırdıq ki, bu silahlar bizə üstünlük təşkil etsin, təmin etsin. Və ikinci Qarabağ müharibəsi bunu göstərdi. Bugün bir çox ölkələrdə, inkişaf etmiş ölkələrdə bizim təcrübəmiz öyrənilir. Bugün bir çox bu məsələ ilə məşğul olan ekspertlər qeyd edir ki, Azərbaycan 21-ci əsrin müharibəsini aparıb. İlk dəfə olaraq 21-ci əsrdə bu miqyasda və bu səmərə ilə qısa müddət ərzində tarixi nailiyyətlər əldə edilir. İndi bura keçərkən ən azı 3 müdafiə xəttini mən gördüm. Amma mənə hərbiçilər tərəfindən verilən məlumata görə 5 müdafiə xətti var. Füzulidə də həmçinin. İndi biz bu müdafiə xəttini yarmışdıq. Əskər zabitlərimizin qəhrəmanlığı, peşəkarlığı sayəsində. Biz texniki cəhətdən ən müasir silahlarla təchiz edilmişik. Və ikinci Qarabağ müharibəsi bunu göstərdi. O video görüntülər var. İndi onlar öyrənilir və öyrəniləcək və hərbi kitablara salınacaq bir çox ölkələrdə. Eyni zamanda biz ordumuzun döyüş potensialını gücləndirirdik. Çünki tam aydın idi ki, təkcə silahlarla qələbə qazanmaq mümkün deyil. Bayrağı qaldıran, bayrağı düşmənin mövqeyinə sancan, azad edilmiş torpaqlara sancan əskərdir, zabitdir. Və bizim əskər və zabitlərimiz aslan kimi vuruşdular. Şəhidlər verdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların valideynlərinə Allah səbr versin. Yaralı hərbçilərimiz var. Onlar da sağalırlar. Onların bir çoxu artıq sağalıb Allah onlara şəfa versin. Biz qəhrəman əskər zabitlərimiz hesabına qələbə qazanmışıq. Təkcə Şuşanın işğaldan azad edilməsi əməliyyatı əminəm ki, əbədi tarixdə qalacaqdır. Demək olar ki, yüngül silahlarla, dərədən, meşələrdən, dağlardan keçərək Əlbəyaxə döyüşündə düşməni məhv etdik. Qarabağın tacı olan Şuşanı azad etdik. Bütün bu amillər bizim qələbəmizi şərtləndirdi və mən bir daha qeyd etmək istəyirəm ki, Ağdamlılar bu günü uzun illər ərzində, 30 ilə yaxın gözləyirlər. Eyni zamanda 2-ci Qarabağ müharibəsi zamanında gözləyirlər. Və mən bilirəm və hiss edirəm ki, bizim şəhər və rayonlarımız, kətlərimiz işğaldan azad olunduqca Ağdamlılarda fikirləşirdilər ki, nə vaxt onların kətləri, Ağdam şəhəri azad olunacaq.
Cebrail azad olundu, Füzuli azad olundu, Hadrut azad olundu, Zengilan, Qubadlı, Suqovşan, Şuşa azad olundu. Və yəqin ki, Ağdamlar fikirləşir ki, nə üçün Ağdam azad olunmur? İndi mən bunu deyə bilərəm. Amma mən istəyirdim bunu hansısa formada Ağdamlara çatdırım, amma onlar da başa düşür ki, bunu edə bilməzdi müharibə dövründə. Və burada 5 müdafiə xətti var. Düşmən bizi buradan gözləyirdi. Biz imkan verə bilməzdik ki, düşmənin gözlədiyi yerdən biz hücuma keçək. Biz bu istiqamətdə kifayət qədər böyük hərbi birləşmə saxlamışdıq. Ki, düşmənin hərbi qüvvələri də burada qalsın, başqa yerə getməsin. Və Füzulini azad edəndən sonra, Hadrutu azad edəndən sonra, Xocavənd rayonunun böyük hissəsini azad edəndən sonra və Şuşanı azad edəndən sonra təbii ki, biz Ağdam şəhərinə artıq istiqamət götürmüşdük və əmr verilmişdir. Növbəti istiqamət Ağdam və düşmən də bilir və artıq etiraf eləyir ki, əgər onlar torpaqlarımızın azad edilməsi ilə bağlı mənim şərtlərimi qəbul etməsəydilər, məhv olacaqlar burada. Çünki biz Ağdama gəlirdik. Müharibənin bütün sirlərini açmaq hələ ki tezdir. Bax, gələcək çox maraqlı məsələlər üzə çıxacaq. Ancaq bugün tam, yəni rahat deyə bilərəm ki, Ağdam əməliyyatı planlaşdırılırdı. Biz Ağdamı onsuz da alacaqdıq. Amma itkilər olacaqdı. Öyə də böyük sayda. Ona görə Şuşanı azad edəndən sonra və noyabrın 9-unda 70-dən çox kəndimizi azad edəndən sonra düşmənin beli qırıldı. Təslim oldu, ağ bayraq qaldırdı, mənim şərtlərimə əməl etdi və öz məğlubiyyətini etiraf etdi. Mən demək olar ki, müharibənin ilk günlərindən çoxsaylı müsahibələrimdə və xalqa müraciətlərimdə demişdim. Bütün bunları qaldırmaq olar. Hər şey sənədləşdirilib. Demişdim ki, bizə tarix versin. Dedim, Paşinyan, sən özün, sənin Xarici İşlər Naziri, yoxsa ki, Müdafiə Naziri, hansılar ki, indi işdən qovuldu bu məğlubiyyətə görə. Sən özün, Paşinyan, bizə tarix verməlisən. Özün deməlisən. Və buna nail oldum. Əgər mənim sözümə qulaq assaydı, indi belə rəzil durumda olmazdı. Biz onsuz da işğal edilmiş torpaqlarımızı azad edəcəkdik. Tam qətiyyətlə deyə bilərəm. Ancaq düşmən hesab edirdi ki, ona kimsə kömək eləyəcək. Hesab edirdi ki, bütün onun havadarları gəlib onun yerinə bizimlə vuruşacaq. Səhv elədi. Böyük səhv elədi. Və Füzuli Cəbrayıl, Hadrut, Zəngilan Qubadlı, Şuşa, Suqovuşan, Xocavənd rayonunun böyük hissəsi döyüş meydanında işğaldan azad olunandan sonra düşmən diz çökdü. Və bugün diz üstədir. Biz düşmənin belini qırdıq. Biz şanlı qələbə qazandıq. Biz bütün dünyaya sübut etdik ki, onların əfsanələri, onların mifləri hamısı boş şeydir. 10 mindən çox fərari var Ermənistan ordusunda. Və daha da çox olacaqdır. Əgər biz Ağdama bizim planlaşdırdığımız əməliyyatı həyata keçirsəydi, burada minlərlə erməni hərbçisi ya fərari olacaqdı, ya da məhv olacaqdı. Biz göstərdik ki, döyüşkən xalq Azərbaycan xalqıdır. Biz göstərdik ki, heç vaxt bu işğalla barışmayacaq. Açsınlar, baxsınlar mənim çıxışlarıma. Bəlkə də 1000 dəfə mən demişəm son 17 il ərzində, biz bu işğalla barışmayacaq. Hesab edirdilər ki, əbədi saxlayacaqlar bizim torpaqlarını işğal altında. Onu da istəyirdilər. Çünki bu qədər xərç qoyan, bu qədər istehkam quran, burada, Füzulidə, Cəbrayılda, Cəbrayıl rayonunda Sultanlı
kendi uğrunda bir neçə gün şiddetli dövüşler gedirdi. Öyle istehkamlar kurmuşlar orada. Hiç belki de hiç dünyada böyle istehkamlar oldu. Ne için? Çıkmak istemirdi. Hesap edirdi ki ebedi oturacak burada. Ermenileştirmek istiyordu. Bütün bak Ağdam şehri indi. Dağıdılıp. Onlar 90'cı illerde dağıdıblar. Ki eğer sülh müqaviləsi imzalansa Azerbaycan halkı gelip burada yaşayabilmesin. Her taraf minalaştırılıp. En çok minalar məhz buradadır. Ama səhv etdiler. Biz bir amalla, bir arzuyla yaşamışıq bütün bu iller ərzindeki bu torpaqlara qayıdaq ve qayıtmışıq. Ermənistan ordusunu məhv etmişik. Ermənistan ordusu demək olar ki, yoxdur. Hərbi cinayetkarları məhv etmişik. Onların tör töküntülərini məhv etmişik. Ve mən Füzuli şəhərində demişim, bir de demək istəyirəm. Biz Kaçaryan Sarkisyan ordusunu məhv eləmişik. Biz Kaçaryan Sarkisyan'a karşı qüdrətimizi göstermişik. Onları biz məğlub etmişik. Paşinyan indi kimdir, mən indi onun haqqında danışmaq istəmirəm. Nə lazımsa demişəm. Kaçaryan Sarkisyan, siz diz çöktünüz bizim qabağımızda. Siz buranı, bax, bugünə saldınız. Bütün işgal edilmiş torpaqları. Siz bu məscidi dağıttınız. Və ikinci Qarabağ müharibəsi dövründə qaçdılar, gizləndilər. Buralarını belə soxa bilmədilər. Döyüş bölgəsinə. Bəs haradadır sizin qəhrəmanlığınız? Dedim ki, çıxardın dəmir dümürləri. Onun qiyməti yoxdur. Ordenlər taxmışsınız öz döşünüzə. Qəhrəman. Yalancı qəhrəmandılar bunlar. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə. Dağıtdığınız Ağdam şəhərində. Gəlmişəm bura. Öz ordumla. Qalib kimi gəlmişəm. Sizsə öz miskin həyatınızın sona qədər məğlub edilmiş qorxaq damğası ilə yaşayacaqsınız. Nə gizlənirsiniz orada? Sıçan kimi. Kaçaryan Sarkisyan, sizə deyirəm mən. Paşinyan heç kimdir. Onun indi dərdi azarı hakimiyyətə qalmaqdır. Buna görə də bütün müxalifəti tutturur. Qərb də susur buna, susur. Ağzına su alıb. Görmür ki, nələr baş verir orada. Hərbi cinayətkarlar, Xocalı qatilləri sizi məhv eləmişik. Azərbaycan əskəri, Azərbaycan zabiti sizi məhv eləyib. Əcəb deyilir. Bugün Ağdam şəhərinin dağılmış vəziyyətdə görmək çox ağrılıdır. Amma mən bir neçə il bundan əvvəl bu bölgədə olarkən, bizim səngərlərdə olarkən, bax, o binanı binoklə görmüşəm. Və bu hissləri sözlə ifadə etmək çətindir, mümkün deyil. Binoklda, öz torpağında, öz şəhərimizi uzaqdan görmək, daha o binanı və bura gələ bilməmək nə qədər ağrılıydı. Və dəfələrlə təmas xəttində olarkən, səngərlərdə olarkən, dəfələrlə fikirləşirdim ki, gün gələcək və biz qayıdacağıq. Biz öz ərazi bütövümüzü bərpa edəcəyik. Bugün mən Ağdam məscidinə Məkkədən gətirdiyim Qur'an-ı Kerimi bağışladım. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam. Bir dəfə rəhmətlik atamla, 3 dəfə isə prezident kimi. Xoşbəxtəm ki, mən ailə üzvlərimlə bərabər müqəddəs Kəbənin içində dualar etmişəm. Və hər bir insanın ürəyində nə varsa mənim ürəyimdə də eyni duyğulardır. Və etdiyim duaların
arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin ki, biz torpaqları işğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Biz yenə də dədə-baba torpağımıza qayıdaq. Və bugün burada vandallar tərəfindən dağılmış məscidin önündə deyirəm ki, xoşbəxt adamam. Və bir də Allaha şükür edirəm ki, mənim dualarımı eşidib, bu gücü mənə verib və biz gücümüzü səfərbər edərək bax, bu tarixi günləri yaşayırıq. Bu həqiqətən də tarixi günlərdir. Bəlkə də çox əsirlik Azərbaycan tarixində buna bənzər şərəfli və qürurlu günlər olmuyor. Biz bunu birliyimiz sayəsində qazanmışıq, gücümüz sayəsində qazanmışıq. Heç kim bizə kömək eləmir. Əksinə, ancaq maneçilik törədib. İndi gün gələcək, bu barədə də ətraflı danışacağım. Bu 44 gün ərzində bizə mənəvi və siyasi dəstək verən Türkiyə Cumhuriyyəti olub, mənim qardaşım Prezident Rəcəb Tayyip Ərdoğan olub və bir neçə digər müsəlman və qeyri-müsəlman ölkələrin rəhbərləri. Biz bu qələbəni birlik, əzm, iradə və güc hesabına əldə etdik. Və bugün müharibə başa çatdıqdan sonra artıq qərb dairələrindən bəzi qərb liderləri məsələ qaldırırlar ki, bəs Azərbaycanın nəzarətinə keçən azad edilmiş torpaqlarda xristiyan məbədləri nə olacaq? Narahatlıq ifadə edirlər. Həm mənimlə söhbət zamanı, həm rəsmi bəyanatlarda heç kim narahat olmasın. Xüsusilə qərb dövlətlərinin liderləri, hansılar ki, islamofob hisslərini alovlandırırlar. Hansılar ki, İslam müqəddəslərinin təhqirlərinə göz yumurlar və hətta onlara təhqir edənlərə bəraət qazandırırlar. Onların haqqı yoxdur bu barədə danışmaq. Bir, ikincisi, bizim ərazimizdə olan bütün məbədlər bizim tarixi sərvətimizdir. Azərbaycanda hər il Bakı Humanitar Forumu ya da ki, mədəniyyətlər arası diyaloq forumu keçirilir. Azərbaycanda dünya dinlərinin, liderlərinin zirvə görüşləri keçirilir. Baxın, görün, nələr deyilir bizim haqqımızda. İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanda müsəlman dininə olan münasibəti örnək kimi göstərir. Rusiya Pravoslav Kilsəsinin Patriarxı Kiril Bakıda olarkən Azərbaycanda bu sahədə görülmüş işlərə yüksək qiymət verir. Pravoslav kilsələrdə olub. Roma papası Fransis Bakıda olarkən öz rəsmi çıxışında Azərbaycanda tolerantlıq, dini dözümlülük, multikulturalizm haqqında danışıb. Kim bizə yara tuta bilər? Məscidləri bağlayan, yaxud da ki, müsəlman məscidlərinə öldürülmüş donuzların başlarını atan bizə dərs deyəcək, narahatlıq ifadə edəcək. Bizə heç bir narahatlıq ifadə etmək lazım deyil. Bütün bizim tarixi abidələrimiz dövlət tərəfindən qorunur. Mənim göstərişimlə və dövlət vəsaiti hesabına hal-hazırda iki pravoslav kilsə təmir olunur. Üçüncü kilsə təmir olunub, inzibati bina tikilib. Müharibə dövründə Udin qardaşlarımızın kilsəsi Heydər Əliyev fondu tərəfindən təmir olaraq istifadə verilib. Bizim Qafqaz Albaniyası kilsələri bizim milli sərvətimizdir. Gülcü kilsələrimiz, erməni kilsəsi. Bu məsciddə vəhşi düşmən inək saxlayıb, donuz saxlayıb. Bu şəkillər var internetdə. Zəngilan məscidində, azad edilmiş məsciddə donuz saxlayıb.
Cəbrayıl məscidində donuz saxlayır. Biz UNESCO ilə çox sıx əməkdaşlıq edirik. Amma gəlib xristiyan məbədlərinə baş çəkmək istəsə, bura gəlsin. Gəlsin və desin, vəhşi erməni neyinib burada? Bir də ki, bu məsciddə, burada bir neçə il bundan əvvəl Minsk qrupun həmsədr ölkələrinin səfirləri olub. Onlar iki dəfə fakt araşdırıcı missiyaları keçiriblər və mənə deyiblər ki, Ağdam məscidində olublar. Niyə məsələ qaldırmayıblar? Niyə narahatlıq yaratmayıb bu bəzi qərb liderlərində? Deməli, müsəlman məscidlərini təhqir etmək olar, inək donu saxlamaq olar, dağıtmaq olar. Belə desə, belə də desinlər. Və getsinlər öz ölkələrində problemlərlə məşğul olsunlar. Bizim işimizə burunlarını soxmasınlar. Heç kim bizim işimizə qarışmasın. Biz özümüz gəlmişik bura. Bütün o ölkələrin səylərinə rəğmən gəlmişik. Bütün təhribatlara rəğmən gəlmişik. Qan tökə-tökə gəlmişik. Və durmuşuq bizim torpağımızda. Hərə getsin, öz işi ilə məşğul olsun. Bizim işimizə qarışmaq istəyənin də cavabını vermişik və verəcəyik. Bugün tarixi bir gündür. Biz şanlı qələbəmizi qeyd edirik. Dağılmış Ağdam şəhəri erməni vəhşiliyinin şahididir. Biz Ağdam şəhərini bərpa edəcəyik, bütün kəndləri bərpa edəcəyik. Heç kimdə bu haqda şübhə olmasın. Bu böyük iş olacaqdır. Əlbəttə ki, böyük zəhmət tələb edəcək. Amma necə ki, biz 44 gün ərzində birlik göstərmişik, əminəm ki, torpaqlarımızın, azad edilmiş torpaqlarımızın bərpası işində də birlik, əzmkarlıq göstərəcəyik. Bütün şəhərlərimizi bərpa edəcəyik. Daha da gözəl şəhərlər olacaqdır. Şəhərlərimizdə qalan tarixi abidələri bərpa edəcəyik və bir daha gücümüzü göstərəcəyik. Biz qələbəmizi dəmir yumruq hesabına qazanmış. Düşməni qova-qova və indi durmuşuq öz torpağımızda. Eşq olsun Azərbaycan xalqına, eşq olsun Azərbaycan əskərinə, Azərbaycan zabitinə. Ağdam bizimdir, Qarabağ Azərbaycandır.